qanunsuz olaraq 2 il müddətinə azadlıqdan məhrum etmə cəzası məhkum olundu. Cinayət məcəlləsinin 147.2-ci maddəsinin təqsiri bilindi. Və məhkəmə prosesi qanunsuz keçirildi. Çəkişin prinsipi pozuldu. Məhkəmədən sonra Mehman Hüseynovun vəkili Elçin Sadıqov jurnalistlərə açıqlama verib. Onun dediyinə görə bloker Cinayət Məcəlləsinin 147.2-ci maddəsi ilə təqsirli bilinərək qanunsuz həbs olunub. Verilən hökmlə razı olmadıqlarını deyən vəkil apellyasiya şikayəti verəcəklərini bildirib. Həmçinin Elçin Sadıqov Mehman Hüseynovun həbsini söz azadlığının pozulması kimi qiymətləndirib. Bu da hüququ pozuldu. Bizim kifayətlə razılaşmaq üçün də vaxt vermədilər. Və məhkəmə tələsik iki hökm elan etsin. Qərtələn tələsik hökm elan etdiyi üçün qanar bizim qaldırdığımız vəsadətlərimizin təmin etmədən. Biz bu hökmlə razı deyilik və apellyasiya şikayəti verəcəyik. Və bu bir mənalı olaraq hökmün söz azadlığının çox yoxlu şəkildə pozulmasıdır. Apellyasiya şikayətini alıb verəcəyik. Tezliklə hökmü alıb verəcəyik, amma hələ ki məhkəmə hazırlıq iclası qərarı da 3 gün ərzində bir təqdim olunmalı halda verilməyib bu məqədər qanunsuz olaraq. Amma biz çalışacağız ki, ən azı hökmün verilməsinə qanunlu tələb olunmasın. Özünü təqsirli bilmir və bütün hallarda sifariş yuxarıdan gəlib onun həbs olunması üçün və bu birbaşa onun jurnalist blogerli fəaliyyətinə görə atılmış bir addımdır. Niyə məhz? Bütün hallarda Mehmanın hazırda 2 il azadlıqda məhkum olunması siyasi iradəni göstərir və mən düşünürəm ki, məhkəmə buradan müstəqil qərar verməlidir.